Ustad, neyniyək ki, libas üçün pompu xərab olmasın? Ərzən bəs etmə, gərək tez-tez təxliyə el. Açaq, filtrin, açaq təxliyə eləyək. İyisi gəlməyə, pomp xərab olmuyor. Neyniyək libas üçün ömrü çox az? Ərzən bəs etmə, libas önemli, pudrun mizan tökək, libasın mizan tökək. Akşam 9-dan o elə saxlamayaq. Günüz salaq. Günüz salaq qutarsın. Deyirlə sirkə ilə yusaq yaxşı olur. Xeyr, sirkə əslən işlətməz. Cermici, pudru cermici tökəcəksiniz. Aha. O betərdir. Əzizlər, Bəradəran Əkbərinin təxəssüsən işləri, təmiri, libas şüy və zərşüy. Mənim əziz dostlarımdırlar. Ərxeyin olacaqsınız. Yəni götürüb aparıb bordunuzdan yalandan bəhanə eləyib 6-7 milyon pul alanlardan deyillər bunlar. Vaqən düzündən işləri düzdür. Hər kəsin zərf şüy, libas şüy, hətta yaxçəli xərab oldu. Ya bu şumariyə zərf vursun, ya bu peycə pəyam versin. Özdə mütməyin olun ki, peşman olmayacaqsınız. İşləri düzdür.